İndi bizim bir süjetimiz var Kamran Ağa'yla bağlı. Maraqlı bir dublyaj hazırlamışıq. Çox maraqlıdır, amma bu yerli çempionatdan deyil. Kamran bilirsiniz, uzun müddətdə legioner həyatı yaşamışdı. Oradan maraqlı bir süjetimiz var. Səhv eləməmsə Portuqaliya toyu. Belə bir süjetimiz var. Gəlin o süjeti izləyək, sonra dönürük proqramımıza, el canlı davam edir. Süjet ekranlara gəlsin. Ə Kamran o işkilidir, ə yola ver geçsin, ə gəlsən bu tərəfə, ə işkili indi stopkalarda gəl bu tərəfə, cəmanın xeyri işinə qanqar açıq salmaya. Ə bildim və sizi bu toya gətirəndə mən bilirdim belə olacaq. Gəlin bu tərəfə, gəlin indi başdan qonaqlar zatlar gəldi, diabr olduq burada. Ə onun dədəsini də tanıyırdım, ne olur içəndə dədəsi də belədir. Ə mən onun dədəsini də tanıyıram. Sənin beynin qızıl deyə qoşulma bu uşaqları. Bax Kamran, Möhləddin əminə söz ver ki, dalaşmayın. Ged evə yıxıl ya. İndi buna əl çalırlar. Buna əl çalırlar. Yox, biz indi zarafat edirik. Bu bizim zarafat süjetimizdir. Amma gəlmiş keçmiş milli oyunlarına baxsaq, ən çox bəlkə də qapını qoruyan Kamran Ağayevdir. Mənim bir şey xatirimdədir, mən danışım sizə. Səhv eləmirəmsə, Azərbaycan-Rusiya oyununun son dəqiqələrində Kamran penal saxlamışdı, düzdür mü? İqnaşevic vurmuşdu. Birinci dəfə oynayanda. Birinci dəfə İqnaşevic vurmuşdu. İki dəfə oynamışıq Ruslan. Hə, o gündən şəxsən çevrildin hamımızın ulduzuna Kamran. İndi də milli yığma komandanın qapçılarını öyrədin. Kimdə daha çox potensial görürsən ki, bax elə budur, bundan sonra bu qapını bu kişiyə həvalə eləmək olar? Milli yığma elə bir yerdir ki, orada mütəmadi şəkildə hansısa bir futbolçu yer almır. Orada kim hazırdırsa oyunu oynuyor. Məsələn, rəqibi analiz edirik, biz rəqibi belə deyək, oyununa, dent yazısına baxırıq. Ona uyğun məsləhətləşirik, məhçilər korpusu kimi məqsədə uyğundursa o da oynuyor, belə deyək. Kim məqsəd olunur? Bir sual verim. Nəyə görə Şahruddin milli yığmanın oyunlarında qabağa getmir, amma Qarabağ oynayanda gedir, deyanır, belə qabaqda, düz mərkəz, ortada belə, o, haradan başlayırlar, centrdirlər, mərkəz oradan. Nəyə görə belə olur, Rakamdan? Qarabağ sözü vardı orada. İstər-istəməz əskərimiz, insanımız, futbolumuz Qarabağ eşitəndə qabağa getmək istəyir. Əslində bu zarafatdır. Kamrandan TikTok trendlərinə düşəcək bir cavab oldu, hə? Artıq qoyublar. Bu əslində bir zarafatdır. Təbii ki, Qarabağda Şahruddinə məşqçi elə göstəriş verir ki, belə oynamağa çalış. Milli yığmada adətən başqa cür tapşırıq verilir futbolçuya. Yəni, bu futbolçunun şəxsi qərarları deyil. Müəyyən bir şeylər var ki, məsələn, meydanda məşqçilər tərəfindən göstəriş olur futbolçuya. Amma o düşdüyü ki, momentlər var o, düşdüyü vəziyyətlərdə özü qərar verir. İndi, valla, Şahruddin millidə də, Qarabağda da elə ola bilər ki, millidə də qabağa çıxa bilər. Ümumiyyətlə, səhvsiz futbolda, ümumiyyətlə, səhvsiz adam yoxdur. Futbol da belə bir şeydir ki, səhv eləməyə məcbursan. Çünki meydanda nə isə icra eləmək üçün gerək səhv deyəsən. Düşünürəm ki, əgər Şahruddin oynayırsa, demək ona layiqdir. Əsas odur, qayıdır arxaya. Təbii ki, qayıdır.